Davam edir hörmətli tamaşaçılar. Xınalıq və Köç yolu mədəni landşaftı UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. UNESCO-nun Ümumdünya İrs Komitəsinin Səudiyyə Ərəbistanının Ər-Riyad şəhərində keçirilən 45-ci sessiyasında bu barədə qərar qəbul edilib. Sessiyada çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev bildirib ki, Köç yolunun nümunəvi tarixi iqtisadi modeli təkcə Azərbaycanın deyil, dünya irsinin nadir nümunələrindən biridir. Xınalıq və Köç yolunun ümumdünya irs siyahısına salınmasını qeyd etmək bizim üçün şərəfdir. Mən Azərbaycan hökuməti və xalqı adından ümumdünya irs komitəsinin üzvlərinə dünya irsinin tanınması üçün göstərdikləri səylərə görə təşəkkür etmək istəyirəm. Azərbaycan hökuməti, Azərbaycan prezidenti və birinci vitse prezidentinə ölkəmizin maddi və qeyri-maddi irsinin qorunmasına göstərdikləri diqqət və qayğıya görə təşəkkür edirəm. Bu böyük nailiyyətdir və biz bununla fəxr edirik.